Salam əziz izləyicilər, hər birinizi xoş gördük. Bugün sizinlə orijinal İtalyan üsulu pizza resepti paylaşacağım. Ərzaqların miqdarlarını videonun açıqlamalar qismində qeyd edəcəm. Gəlin işimizə başlayaq. Biz ilk öncə xəmirimizin ön mayası üçün soyuq suya unumuzu və drojumuzu əlavə edirik və bir qaşıq köməyi ilə qarışdıraraq sıyıq bir xəmir əldə olunur. Bu xəmirin üzərini streç filmlə bağlayıb, streç filmin üzərindən 3-4 ədəd xırda deşik açırıq və çöldə bir gecə, yəni 12-13 saat gözlədirik xəmirimiz gəlsin, daha doğrusu ön mayamız. Bu formada artıq bir gecə keçdi və gördüyünüz kimi bu formada ön maya hazırdır və xırda-xırda qabarcıqlar əmələ gəlib və bu mayanın üzərindən duz, un və su əlavə edirik. Onu da deyim ki, əlavə edəcəyimiz suyu çox az-az əlavə edirik ki, tamamən sıyıq alınmasın. Bu formada, bu axışqanlıqda homogen bir xəmir əldə olunmalıdır. Çox az-az təkrar edirəm, suyu əlavə edin ki, canına xəmir yaxşı çəksin. Daha sonra isə xəmirimizi bu formada üzərini streç filmlə bağlayıb, 1 saat kənarda gəlməsi üçün gözlədirik. Və artıq 1 saat keçdi. Gördüyünüz kimi, xəmirimiz çox gözəl gəlib və xəmirimizi bir siniyə boşaldırıq, düz qaba boşaldırıq. Və əlimiz yapışmasın deyə əlimizi duru yağla yağlayıb xəmirimizi toparlayırıq. Bu formada xəmirimizi toparladıqdan sonra sini mayası gəlməsi üçün sinidə hardasa 20 dəqiqə yarım saat gözlədirik ki, xəmirimiz gəlsin. Ağız açıq formada gözlədirik. Bu formada gələn xəmirimizi yağlı kağız sərdiyimiz soba qabımıza yayırıq və üzərindən pomidor sosu əlavə edib yayırıq. Mən pomidor sosunu özüm bişirirəm, hazırlayıram. Sosun linkini videonun açıqlamalar qismində qeyd edəcəm. Siz əgər elə bir sosunuz yoxdursa, tomatı su ilə və ya duru yağ ilə açıb ondan da istifadə edə bilərsiniz. Sosun üzərindən bu formada uzun-uzun doğradığımız biberlərimizi əlavə edirik. Biberlərdən sonra pomidorları əlavə edirik bu formada. Pomidorları da əlavə etdikdən sonra konservləşdirilmiş qarğıdalını əlavə edirik hər tərəfinə bərabər şəkildə paylanmaq şərti ilə. Qarğıdalları da əlavə etdikdən sonra göbələklərimizi əlavə edirik və daha sonra isə 4 böldüyümüz toyuq kalbasamızı əlavə edirik və son olaraq da doğradığımız zeytunları əlavə edib sobamızın ən yuxarı dərəcəsində, ən alt qismində, alt hissəsi tamamən bişənə qədər pizzamızı bişiririk. Bişmə müddəti sobadan sobaya dəyişir. Bu forma aldıqdan sonra holland pendirini əlavə edib, ən üst qismdə 5-6 dəqiqə holland pendiri tamamən əriyənə qədər bişiririk. Və artıq budur. Bizim pizzamız hazırdır. Sınaqdan keçiriləcək hər kəsə nuş olsun. Videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın. Gələn reseptlərdə görüşənə qədər.